Salam dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda, Kristal 2 yaşayış kompleksində icra hakimiyyətə yaxın prospekt yolunun kənarı, hərbi komissarlığın yanında, sürət qatarının 50 metr məsafədə 16 mərtəbəli yaşayış binanın 14-cü mərtəbəsində iki otağa düzəlmə super təmirli mənzil çəkib sizə təqdim edirəm. Kupçalı mənzildir bura mənzilin qonaq otağı. Gənc ailənin yaşamağına və yaxud alıb kirayə verməyə optimal bir variantdır. Buradan yataq otağına keçid var. İki otağa düzəlmə mənzil Xırdalanın tıxacsız ərazisində kupçalıdır. Qeyd etdiyim kimi çox əla bir variantdır. Bura mənzilin giriş hissəsi, seyf, qapı. Girişdə sağda sanuzel, bütün aksesuarlar quraşdırılıb. Duş kabina yığılıb, yer istipoldur. Burada isə mənzilimizin mətbəxidir. Bina tam yaşayışlı binadır. İki sürətli lift, qaz, su, işıq, internet xətti daimidir. Kombi və mətbəx mebeli qiymətə daxildir. Buradan isə balkona çıxış var. Mənzil təcili satılır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Belə bir balkona əlavə əşyalar yığmaq üçün Qladovka nəzərdə tutulub, hörmətli dostlar. Sizin də satışda mənziliniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.